Salam. Bugün biz Bakıdan Çıraqqala yola düşdük, Siyazənin Qalaltı kəndinə və hal-hazırda Çıraqqala yolundayıq. Çıraqqala yolunda gördüyünüz bu işarələrdən qırmızı sarı işarələr yol göstərir. Elə olur ki, yol ayrıcıları olur və bu qırmızı işarə olan tərəfə gedməlisiniz. Yol boyu işarələrdən başqa belə Çıraqqala yazılar da olur bu 6-cıda. Biz gələndə 4-ü görmədik. Yəqin ki, itib ya da başqa bir şey olub. Bu 6-cıda irəlidə başqalarını göstərəcək. Və Çıraqqala 7. Çıraqqalanın 9-cu işarəsini Çıraqqala da görsənir artıq meşənin içindən. Artıq qalaya gəlib çatdıq. Qala Bakıdan 150 km aralıqda yerləşir. Hündürlüyü 1232 metrdir. Qala 4-cü, 6-cı əsrlərə aid edilir. Sasani hökmdarı tərəfindən tikilmişdir.